Qonağımız vəkil Turan Abdullazadədir. Turan bəy, sabahınız Xoş xeyir olsun. gəlmisiniz. Sabahınız xeyir olsun. Sabah Xoş gördük xeyir, xoş sizi. gördük. Turan bəy, çox vacib bir məsələdən danışırıq. Bu miras məsələləridir, vəsiyyət yazmaq ənənəsidir. Ümumiyyətlə bizdə vəsiyyət yazmaq ənənəsi sizcə nə dərəcədə formalaşıb və məhkəmə proseslərində mirasla bağlı prosedurlara tez-tez miras gəlirsiniz? Çox maraqlı bir mövzuya toxunuruq bu günləri. Bildiyiniz kimi vəkillər daha çox praktiki sahədə, yəni təcrübəsi daha çoxdur, yəni bu məsələ ilə bağlı. Ümumiyyətlə vərəsəlik mülki hüququn ən geniş sahələrindən biridir və olduqca mücərrəd və abstrakt orada müddəalar var və hətta hüquqşünasların özləri belə vərəsəlik məsələsində çətinlik çəkir. Amma mən bu günlərim çalışacağam ki, ən önəmli məsələləri qeyd edim. Buyurun. Ümumiyyətlə Azərbaycan məhkəmələrində ailə mübahisələrinin mühüm bir qismi vərəsəlik mübahisələrindən qaynaqlanır və vərəsəlik mübahisələri digər mübahisələrdən fərqli olaraq illərlə davam edən bir prosedurdur və vərəsəlik mülki məcəllənin yəni 1133 və 1325-ci maddələrində orada qeyd olunur ki, vərəsəlik iki qaydada yaranır. Bir vəsiyyətnamə üzrə, bir də qanun üzrə. Aha. Qanun üzrə vərəsəlik o zaman yaranır ki, vəsiyyətnamə olmasın. Vəsiyyətnamənin mövcudluğu qanun üzrə vərəsəliyi artıq istisna edir. Yəni şəxs vəsiyyətnamə qoyursa, artıq o əmlakının taleyini həll etmiş olur. Lakin burada bir məqam var. Çox vaxtı problem də buradan qaynaqlanır. Vəsiyyətnamə olur, amma yenə də digər hansı ki vəsiyyət olunmayan şəxslərin orada məcburi payı olur. Və bu da gələcəkdə yenə də vərəsələr arasında problemə gətirib çıxardır. Çünki belə deyək ki, hansısa bir oğul və yaxud da qız Rusiyada yaşayır, heç atası ilə, anası ilə maraqlanmayıb, heç bir ya xeyir işdə, şər işdə iştirak etmir. Ancaq sonda rəhmətə gedən zaman, valideynləri rəhmətə gedən zaman gəlir, çıxır və deyir ki, mənim də burada payım var. Bəli, bunun hüquqi mexanizmlərini, yəni vətəndaşların çoxsuna yəni aydın olmadığı üçün bu mexanizmlər çox vaxtı burada boşluğa görə həmin o vərəsə də müəyyən pay hüququna sahib olur. Bunu necə aradan qaldırmaq olar? Yəni qanunvericilikdə bunun hüquqi mexanizmləri var. Mən məsləhət görərdim ki, bununla bağlı ya valideynlər öz sağlıqlarında hansı vərəsəyə bağışlamaq istəyirlərsə, yəni əmlakı tamamilə, yəni vəsiyyət etmək istəyirlərsə, bağışlama həyata keçirsinlər. Yəni bağışlama, yəni hədiyyə müqaviləsi formasında öz əmlaklarını istədikləri övladına bağışlasınlar. Və yaxud da bu mümkün olmadıqda, bəzən mümkün olmur, çünki evdə qeydiyyat məsələləri var, yəni belə deyək də. Digər övladlar da orada bəli, uçotda olan övladlar ola bilər və bu bağışlanma həyata keçməyə bilər. Bu zaman nə etmək lazımdır? Bu zaman yenə də bütün əmlakı vəsiyyət edilir, bütün əmlak vəsiyyət edilir, lakin burada məcburi pay qalır. Həmin məcburi paydan məhrum etmək isə onun müəyyən hüquqi əsasları var. Yəni məcburi paydan Nədir o əsaslar? Buyurun. Məcburi paydan məhrum etmək üçün bayaq da sujetdə qeyd edildiyi kimi, əgər miras qoyanın son iradəsini həyata keçirməyə qəsdən maneə törətmiş, özünün payının qəsdən artırılmasına nail olmağa çalışan, miras qoyana qarşı cinayət və yaxud da digər əxlaqsız hərəkət etmiş şəxsi, həmin o miras qoyan sağlığında məhkəməyə müraciət edərək ləyaqətsiz vərəsə elan etməlidir. Aha. Əgər həmin şəxs ləyaqətsiz vərəsə elan olunmasa, qanun deyir ki, onun da pay hüququ var. Aha. Yəni qanunvericilik, yəni ümumiyyətlə vərəsəlik hüququ davranışa əsaslanmır, qohumluq faktına əsaslanır. Aha. Məsələn, mülki məcəllədə qeyd olunur ki, 1159-cu maddədə qeyd olunur ki, kimlər birinci növbə vərəsədir? Yazır orada ki, yəni uşaqlar, valideynlər, ər-arvad, övladlığa götürülənlər. Yəni bunlar birinci növbəli vərəsədir. Yəni əgər məhrum etmə məsələsi ortaya çıxsa, yəni tamamilə sən övladını və yaxud da valideynini demək, vərəsəlikdən məhrum etmək istəyirsənsə, tam, yəni tək vəsiyyətnamə kifayət etmir burada. Burada vəsiyyətnamənin, çünki məcburi pay nədir? Məcburi pay qanunvericiliyə əsasən vəsiyyətnamənin məzmunundan asılı olmayaraq şəxsin məcburi payı var. Məcburi payda necədir? Qanun üzrə ona çatası payın yarısı. Məsələn, normalda 100% çatmalıdır pay. Məcburi pay isə 50%-dir. Yəni 50% bunun toxunulmaz hissəsidir. Həmin toxunulmaz hissədən də onu məhrum etmək üçün mütləq qaydada əgər əsas varsa, yəni təbii ki, ləyaqətsiz vərəsə hesab olunması üçün bayaq sadaladığım əsaslar olmalıdır ki, onu tamamilə məhrum edə biləsiniz və yaxud da ən yaxşı yol odur ki, bağışlanma formasında. Çünki qanunvericilik deyir ki, 2 il bağışlanmadan 2 il keçirsə artıq o miras yəni payına daxil edilmir. Artıq o kimə bağışlanıbsa onundur. Qaldı ki, vəsiyyətnamə məsələsinə ki, niyə bizdə vəsiyyətnamə mədəniyyəti məsələsi? Bunun iki səbəbi var. Azərbaycanda vəsiyyətnamə mədəniyyətinin inkişaf etməməsinin iki səbəbi var. Birincisi, elə Azərbaycan mentalitetinin müəyyən çalarlarıdır. Mənəvi bəli, bəli. Yəni mədəni maneələrdir. İkinci məsələ isə hüquqi maarifləndirmə işinin zəif aparılmasıdır. Nəyə görə? Çünki vəsiyyətnamə qoyan şəxs, ümumiyyətlə vəsiyyətnamə ölümü xatırladan bir sənəd kimi yada düşürür. Sanki vəsiyyətnamə qoyan şəxsin ölümünü istəyirlər. Həmişə belə bir nənələrimizin... Ölümə çox yaxın. Bəli. Nənələrimizin düşər düşməzi var belə. Bəli, düşər düşməz var. Hətta bizim nənələrimizin belə bir sözü var ki, şimdi mən hələ ölməmişəm ki, nə olub? Amma bilmək lazımdır ki, vəsiyyətnamə ölümü düşünmək deyil. Ölümündən sonra sevdiklərin üçün ata biləcəyin ən məsuliyyətli addımdır və sabahı planlaşdırmaqdır. Yəni sağlam planlaşdırma etməkdir və bu sağlam planlaşdırma gələcəkdə nəsillər arasındakı o neqativ irs qoymamaqdır və nəsillərin bir-birinə düşmənçiliyinin qarşısını almaqdır. Yəni bunu hamı mehriban olsun. Bəli, inanın ki, mənim təcrübəm də bunu deyir. İndi suallar yaranarsa, vətəndaşların da sualları olarsa cavab verər. Dediyim kimi, ümumiyyətlə vərəsəlik mübahisələri ən azı 3-7 il davam edir. Və burada qardaş bacı həmin ərəfədə bir-birinə danışmır və onların uşaqları da bunu görür. Və dediyim kimi neqativ məsələlər ortalığa çıxır. Yəni, əslində, valideynlərin uşaqlara qoyacağı ən möhtəşəm, ən gözəl, belə deyək də, elə miras sağlam planlaşdırma olmalıdır. Yəni, Fransada, İtaliyada, yəni bu kimi Avropanın inkişaf etmiş ölkələrində əhalinin 60-70%-i yəni artıq vəsiyyətnamə qoyur. Yəni, sağlığında vəsiyyətnamə qoyur. Yəni, bu artıq elə bir haldır ki, yəni öz qohumlarımda belə mən bunun şahidi oluram ki, qardaş bacı bir-birinə düşmən kəsilir. Çünki orada ailə münasibətləri, ədalət hissi, vicdan və hüquq kəsişir. Yəni bir tərəfdə hüquq, bir tərəfdə ailə münasibətləri və onlar toqquşanda o çox faciəvi nəticələr. Halbuki, məsələn, atadır ya da anadır, yaşlanıb 70 yaşı var, 80 yaşı var, vaxtında vəsiyyətnamə qoysa, o övladlar bir-birindən düşmən olmayacaq. Qəbul edəcək ki, atam son iradəsini belə istədi, belə bəli, gördü, belə istədi. Belə böldü. Ki, o özü də bir mənəvi dəyərdir bizdəki valideynin son istəyini. Bəli, artıq düşmən olmurlar. Amma o ki, bölünmə məsələsi var, tortun hansı hissəsi, dadlı hissəsi məsələsi. Orada o deyir ki, bu mənimdir, bu birisi deyir ki, yox, bu hissə mənimdir, o hissə mənimdir, bölə bilmirlər və s. və ilax. Bu mübahisə heç vaxt bitmir. Bitmir. Bir məsələ var, çox üzr istəyirəm mən. Bax, vəsiyyət yaxşı necə yazılır? Bax, sadəcə bir oturdu, vəsiyyətini yazdı, bu artıq hüquqi sənəd sayıla bilərmi? Yəni, prosedur necədir? Yəni, bəlkə kimsə yazmaq istəyir, bilmir, yolunu bilmir. Bayaqki sujetdə də qeyd olunduğu kimi, ümumiyyətlə, notariat orqanında yazılmış vəsiyyətnamə daha mötəbər sayılır. Çünki o şahidlərin iştirakı olur orada və rəsmi prosedur olur, notariusun təsdiqi olur və digər o rəsmiləşdirmələr aparılır. Amma qanunvericilikdə ev vəsiyyətnaməsi deyilən bir şey var. Əslində, ev vəsiyyətnaməsinin özü də notariusa təhvil verilməlidir. Amma bir anlıq hesab edək ki, son ölüm ayağındadır və adam yəni fəaliyyət qabiliyyətlidir, yəni öz sərbəst iradə ifadəsini həyata keçirə biləcək bir durumdadırsa, ev vəsiyyətnaməsi yazır və ora imzasını atır və onun digər sənədləri də var, axı orada imzaları var. Yəni hesab edirəm ki, son macalda, yəni artıq biz notariusa gedə bilmiriksə, yəni elə bir vəziyyətdir ki, artıq o öz həyatını tapşırır və dünyadan köçür. Yenə də o vəsiyyətnamə yazarsa, onu haradasa imza nümunələri ilə sübut eləmiş və şahidlərlə sübut etmək olar ki, bu adam son iradəsini, düzdür, çətin olur o. Çünki onun sübuta ehtiyacı var. Ev vəsiyyətnaməsi biraz notariusun vəsiyyətnaməsi kimi daha mötəbər sənəd kimi çıxış edə bilmir. Çünki o mübahisələndirməyə biraz açıqdır, etibarsızlığa biraz açıqdır. Çünki qeyd olunduğu kimi onun axı bu ölən məqamda anlaqsız vəziyyətdə ola bilər. Çünki biz bilirik ki, ölən insanın çox vaxtı qarabasmaları olur, o öz fəaliyyət qabiliyyəti məhdudlaşır və sair və ilaxır. Amma yenə də deyirəm ki, olmamaqdansa ev vəsiyyətnaməsinin olması daha yaxşı. Amma mübahisələrə gətirir, çıxarır. Bir prosesdir də, yəni uzun bir proses ola bilər. Bəli, mübahisələrə səbəb ola bilər. Amma ev vəsiyyətnaməsinin olması hər bir halda gələcəkdə o kimə vəsiyyət olunubsa, onu bir addım önə çıxarda bilər. Bəs vəsiyyətnamə hansı hallarda etibarsız hesab olunur? Bunu da açıqlayaq bilək. Əgər qeyd olunduğu kimi, əgər miras qoyanın tam fəaliyyət qabiliyyətli olmasına dair şübhələr varsa, yəni praktikamda da olub, ona misal çəkəcəm. Yəni artıq o öz hərəkətlərini idarə edə bilmirsə, anlaqsız vəziyyətdədirsə və yaxud da şuuru daralıbsa və yaxud da hər hansı bir xəstəlikdən uzun müddətli, məsələn, onkoloji bir xəstəlik ola bilər, digər bir ağır xəstəlikdən, xroniki hər hansı bir psixoloji xəstəlikdən əziyyət çəkirdisə, həmin vaxtda onun qoyduğu vəsiyyətnamənin etibarsızlığı ilə bağlı vərəsələr, yəni maraqlı şəxslər iddia qaldıra bilərlər və bunu amma sübuta yetirməlidirlər ki, yəni burada şahidlər olmalıdır, xəstəlik kağızlarının və s. Məsələn, mənim öz praktikamda belə bir iş olmuşdu. Ucar rayonunda 2009-cu ilə aid bir hadisə idi, hansı ki, o vaxt atası biz aşkara çıxartdıq ki, onun atası o vaxtı şizofreniya xəstəsi olub. Və o qardaşına, oğlu dura-dura qardaşına vəsiyyət eləyə bilməz. Axı bunun oğlu var, yeganə oğlu dura-dura, birinci növbə vərəsəsi dura-dura bu öz qardaşına vəsiyyət edə bilməzdi. Biz onu aşkara çıxartdıq. Və onu aşkara çıxardandan sonra 2009-cu ildə baş verən hadisə bu il artıq 2026-cı ildir. Yəni illər sonra artıq vətəndaş haqq yerini tapdı, necə deyirlər. Bəli, haqq yerini tapdı, bəli. Müəyyən elədik ki, yəni o sənədləri gizlətmişdilər. Yəni notariusdan da gizlətmişdilər. Dövlət orqanlarından da gizlətmişlər. Biz müəyyən elədik ki, o arxiv sənədləri çıxarmış, o Milli Arxiv İdarəsi, Ədliyyə Nazirliyinin notariat arxivi, oradan sənədlər çıxarıldı, xəstəxanalara sorğu verildi və s. Yəni müəyyən olundu ki, həqiqətən də onun atası şizofreniya xəstəsi olub. Və o şizofreniya xəstəsi olan ata öz əmlakını vəsiyyət edə bilməzdi öz qardaşına, oğlu dura-dura. Axı oğul onun birinci növbəli vərəsəsidir, amma qardaş üçüncü növbə vərəsəsidir. Demək ki, orada saxtakarlıq olub da. Çünki insan olan yerdə və mülk olan yerdə, çünki bayaq dediyimiz kimi insan nəfs məsələsidir, bəli. Qanunvericilik tərəfindən danışırıq. Siz necə düşünürsünüz, Turan bəy? Ümumiyyətlə, miras bölgüsü aparmaq baxımından qanunvericiliyimiz kifayət qədər əhatəlidirmi? Dəyişiklik olmalı olduğunu düşündüyünüz bir yer varmı? Hər hansı bir boşluq olduğunu düşündüyünüz məqamlar varmı? Nəyisə təkmilləşdirmək olarmı bu sahədə? Bildirirəm ki, bizim mülki məcəlləmiz Almaniya mülki məcəlləsindən modifikasiya olunub. Yəni, Almaniya məcəlləsində qeyd olunan müddəalar bizdə də var. Yəni, mən ümumiyyətlə hər zaman deyəndə ki, məsələn, qanunda müəyyən nöqsanlar var və yaxud da qanunda boşluqlar var. Təbii ki, var. Bu şübhəsiz hal. Amma mən belə yanaşıram ki, məsələyə. Qanundakı boşluqlardan çox praktikaya gələndə boşluqlar yaranır. Məsələn, süni əngəllər adicə indi yəni notariuslar da məni bağışlasın. Yəni notariuslarda həddindən artıq formallıq var müəyyəndə. Mən bir praktiki cəhətdən deyirəm. Yəni bunu mən bir belə deyək inkişaf üçün deyirəm ki, yəni biz bu günlərin müəyyən bir məsələləri biz tənqid eləməliyik ki, cəmiyyətdə. Bəli, cəmiyyətdə məsələn asan xidmətin özündə də məsələn asan xidmət həqiqətən də bir mütərəqqi bir sistemdir. Yəni doğrudan da elədir. Amma bir də görürsünüz ki, orada da müəyyən bir nöqsanlar, bir formallıq yaranır. Bəzən əslinə qalanda, məsələn, həmin orqanların özündə də əməkdaşla danışırsan, əməkdaş sənə başqa söz deyir. Yəni görürsən ki, əməkdaşın hamısı hüquqşünas deyil. Görürsən ki, bunun hüququ savadı çatmır, buna nə deyilibsə. Amma gedirsən, oranın hüquqşünası ilə danışırsan, rəhbəri ilə danışırsan, deyir ki, yox, elə şey yoxdur, əslində siz haqlısınız. Yəni bax, belə praktiki məsələlər də var. Məsələn, vəsiyyətnamə var. Notarius gəlir, vəsiyyətnaməni təsdiq eləyir. Orada qanunverici imkan verir ki, nəyi necə etmək lazımdır. Amma bəzən notariuslarda və digər dövlət qurumlarında müəyyən bir formallıq var və bu biz bu formallıqdan hələ də çıxa bilmirik. Mən həmişə misal çəkirəm ki, bir bizim daha belə təcrübəli illərin vəkili danışırdı ki, Litvada, yəni Avropanın inkişaf etmiş ölkələrində bir sorğu, bir vəkil üçün sorğu verib sənəd almaq 2 vur 2 olan bir məsələdir. Amma biz bu günlərin biz vəkillər olaraq belə hər hansı bir dövlət orqanına sorğu verəndə o sorğunu biz 30-40 gün gözləməliyik ki, onun nə, amma biz vəkil yaxı, biz anında ora Təbii ki, müdaxilə əlaqəniz eləməliyik. Məsələn, olmalıdır, bəli. mən həmişə vəkilliyi bir o cərrahi masada olan bir cərrahla müqayisə edirəm ki, o tibbi müdaxilə necə dərhal olmalı deyil, vəkilin müdaxiləsi də dərhal olmalıdır ki, o effektiv olsun. O uzandıqca məhkəmə süründürməçiliyinə səbəb olur. Yəni vəkillərin Uzandıqca çıxışı daha rahat olmalıdır məsələlər. Azərbaycan, bəli, Azərbaycan vətəndaşlarının ədalət mühakiməsinə inamı qırılır, xaos yaranır. Yəni vəkillər müəyyən dərəcədə o xaosun qarşısını alan bəlkə də yeganə şəxslərdir ki, o xaotizmə gedən yolda müəyyən belə də yaxşılaşdırmalar edir ki, yəni vətəndaşın inamını geri qaytarsın. Yəni çünki ədalət olmayan yerdə sağlam belə deyək, cəmiyyət ola bilməz. Yəni ədalət təmin olunmadığı yerdə sağlam cəmiyyət ola bilməz. Sözsüz, bəli. Bəli, belə. Bir də Turan bəy, bir məsələ var da bizdə, məsələn, inanclarda ki, ev böyük oğla qalmalıdır, Kiçik qız oğla övladının qalmalıdır. payı yoxdur. Bu məsələlərin hüquqi payı varmı? Hüquqda bunlar necə qiymətləndirilir? Aydındır. Azərbaycan Respublikasının konstitusiyasına görə din dövlətdən ayrıdır. Həmin o stereotiplər əslində bizdə dindən gəlir. Çünki Qurani-Kərimdə qeyd olunur ki, yəni övlada daha çox pay düşür və tarixən artıq insanların beynində belə bir fikir formalaşıb. Amma qanunvericilikdə yəni qız övladı ilə oğlan övladı arasında qətiyyən fərq qoyulur. Eləcə də böyük övladla kiçik Bəli, övlad eləcə də arasında. bəli, böyük övladla kiçik övlad arasında heç bir fərq yoxdur. Hamısı bərabər hüquqlu. Bizdə adətən bacılar, yəni bacılar qardaşlara fədakarlıq eləyir. Deyir ki, mən evlənib getmişəm. Artıq Evim mən ona var, görə də bəli. öz payımdan sənin qardaşımın xeyrinə imtina edirəm. Amma imtina etməyənə də pis baxırlar və o bacını digər bacılar da Cəmiyyət artıq də, hətta daşlayır, qınayır. belə deyək, Cəmiyyət də dırnaq arası qınayır deyil. onu. Amma əslində daşlamamalıdır. Niyə görə? Çünki atadan qalan miras payda o qadının o qadın boşana da bilər. O qadın həyat yoldaşı rəhmətə də gedə bilər, pis vəziyyətdə də qala bilər. Sabahlarım kim zəmanət verir ki, o qardaş o bacıya dəstək olacaq yoxsa hansı bir qardaş indi yaxşı qardaşlardan, yəni əksər qardaşlar öz bacısının taleyindən, çünki onun öz ailəsi var, öz yəni Təbii ki, var, istisnalar öz dayğıları var. var, bəli, Hamı istisnalar aid var, eləmirik, bəli. amma təbii ki, hərənin öz ailəsi, Bəli, hərənin öz dərdi, Dayğıları. səri. Bəli, ona görə dedim ki, yəni yaxşı qardaşlardan iraq. Yəni mən Bəli. məhkəmə, çünki mən ancaq Görmürsünüz, problem işin odaklıyam içində ona görə. Çünki mənim praktikamda ancaq mən adətən yaxşılıqları yox, daha çox o pis halları, neqativ hallar bizim qabağımıza Nə dava qarşımıza Ona görə qızınlar olur, buradan o Daha məhkəmədə. dramatik şeylər, ona görə bu cür yanaşırıq biz məsələyə. Demək ki, bütün problemlərin kökündə hüquqlarımızı bilməmək dayanır da həm də. Bəli, bəli. Hüquqlarımızı bilsək daha rahat həll eləmiş olarıq bu məsələləri. Bununla bağlı tövsiyələriniz nə olardı? Ümumiyyətlə, Vərəsəliklə maarifləndirmə bağlı. tərəfi. Bəli. Bax bu mirasdır, vərəsəlik də elə Aynurun da dediyi kimi insanlar özləri heç ümumiyyətlə məlumatlıdırmı ki? Mən əminəm ki, bir çox hətta bölgələrdən də bizi Bəli. izləyənlər var, Bakıdan da izləyənlər var. Biz böyük bir auditoriyaya müraciət eləyirik. Bəlkə də nə qədər xanımlar heç bilmirlər ki, əslində onların orada hüquqi cəhətdən payı var. Onlar düşünürlər ki, elə belə olur, qanunla da belədir. Yəni maarifləndirmə tərəfi, məlumatlılıq səviyyəsi bu mövzuda nə dərəcədir siz? Nə dərəcədədir sizcə? Məncə məlumatlandırma səviyyəsi olduqca aşağıdır və Aha. onun aşağı olması səbəbindən dolayı illər öncə, yəni 2023-cü ilə qədər 6 ay ərzində mirası qəbul edə bilərdin. O 6 aylıq müddəti ötürənlər şükür bu günlərim artıq o Konstitusiya Məhkəməsinin qərarına ləğv olunub. Yəni 20 ildə keçsə sən öz payından imtina etməmisənsə vərəsəsən. Amma 2023-ə qədər qayda fərqli idi. 6 ay ərzində sən qəbul etməliydin və qəbul etməyən vərəsə miras payından kənarda qalırdı. Bəlkə də xəbəri yoxdur ki, onun elə bir payı var. Bəli. Yəni buna görə də çox insanlar öz miras əmlakından məhrum olublar. Yəni sadə bir prosedurda 6 ay ərzində müraciət elə notariusa ki, özünü tanıt ki, mən vərəsəyəm. Mən vərəsəyəm. Mən mirası qəbul edən şəxslərdən biriyəm. Mən atamın və yaxud da anamın övladıyam. Çoxsu eləmir. Artıq 6 ay keçdiyi üçün müddət ötürülür. Müddət ötürüldüyü üçün o mütləq ki, o vərəsələrdən biri o evdə yaşayır və o evlə bağlı marağı var və o ona qalırdı. Yəni digər bacı, qardaş orada haqq sahibi ola bilmirdi. Və bir də o maarifləndirmə məsələsinə toxunub bir məsələni qeyd etmək istəyirəm. Buyurun. Dünən bir vətəndaş mənə müraciət edir ki, bəs mənə bir dövlət xəstəxanasında məndən ad çəkmirəm və sair heç bir şey, sadəcə deyirəm, deyir məndən dövlət xəstəxanasında mənə deyirlər ki, bu xidmətlər pulludur hamısı və sair və ilaxır. Mən də baxdım, yəni ümumiyyətlə qanunvericiliyə də baxdım və digər məsələlərə də baxdım. Çünki onlar niyə görə qanunvericiliyə baxdım? O dedi ki, yox, biz dövlət xəstəxanası olsaq da bizdə fərqli biz sığorta, biz icbari sığortaya daxil deyilik və sair və ilaxır. Onu dəqiqləşdirdim. Səhiyyə Nazirliyinin qaynar xətti ilə də danışdım və sair. Öyrəndim ki, tam pulsuzdur. Vətəndaşa, halbuki hər dəfə vətəndaş gedəndə orada ən azı 50-60 manat pulu çıxırdı. Yəni dövlət xəstəxanasında. Mən vətəndaşa hüquqlarını başa saldım. Vətəndaş heç bir dava-şava etmədən qanunvericiliyi istinad edər ki, bu dövlət xəstəxanasıdır. Burada demək, xidmət tam pulsuz həyata keçirilir və bir kəlmə ona heç nə deyə bilməyiblər. Yəni adam deyiblər ki, hə, onda buyurun. Çünki hüququnu bilir və Bəli, tələb edir. hüququnu bilir və tələb edir. Bəli. Mədəni forma. Bəli, mədəni formada. Düzdür, mənə dedi ki, biraz belə mənə belə deyək də, biraz demagog demagog kimi yanaşdılar. Mənə biraz belə, belə şey baxdılar, amma hər bir xidmətdən mən pulsuz istifadə etdim. Dedim, bəli, siz dövlətə vergi verirsiniz. Bizim səhiyyəmizi bizim dövlətimiz bizim üçün pulsuz edib. Lazım bilsəydi pullu edərdi və elan verərdi ki, bu xidmətlər pulludur. Dövlət yəni vətəndaşına belə bir şərait yaradır. Şərait yaradır. Kimlərsə nəyə görə ondan sui-istifadə eləməlidir? Vətəndaş öz haqqını, hüququnu bilib tələb eləyirsə, çox da gözəl. İndi müəyyən indi həmin o vətəndaşlara sizin dediyiniz kimi kimsə öz aləmində necəsə baxa bilərsə, bu da artıq vicdan məsələsidir. Bəli, vicdan məsələsidir. Biraz da dünya görüşü ilə bağlı bir məsələdir ki, insan haqqını tələb eləyir və yaxşı da eləyir. Bəli, bir də mən bir nüansı qeyd edəcəm. Bəzi vətəndaşlar elə bilir ki, yəni çox üzr istəyirəm sözümə görə. Çünki el arasında belədir ki, vətəndaşlar başa bəzi insanlar hayasızlıqla haqqını tələb etməyi qarışdırırlar. Baxın, bir hansısa bir dövlət orqanına girib ixtişaş yaratmaq lazım deyil. Yox, yəni orada belə deyək də, orada əməkdaşların işinə mane olmaq lazım deyil. Sadə bir dillə. Nə ki, mən Azərbaycan vətəndaşıyam, mən qanunu bilirəm, hüququmu bilirəm, konstitusion hüquqlarımı bilirəm. Mən gəlmişəm bura. Hüququmu tələb etmək istəyirəm. Baxın, burada bir məsələ. Mən gəlmişəm bura haqqımı tələb eləmək. Pulsuz. Əgər desə ki, yox bizdə pulludur xidmət, onda bilirsiniz nə deyirsiniz? Məni bu orqanın hüquqşünasına aparın və yaxud da rəhbərliyə aparın. Mən rəhbərliklə görüşmək istəyirəm. Elə bu sözün özü onlar üçün qorxudur ki, rəhbərliyə gedir bu adam. 100% mənim yəni işimlə bağlı mənə problem yaranacaq. Yəni orada hər hansı bir yəni səs-küy salmaqla hüquqlarını bilmək. Məsələn, mən gedirəm hər hansı bir idarədə, mən heç vaxt ya asan xidmətdə heç vaxt səs-küy qaldırmıram. Yəni hüququ tələb etməklə qanunu pozmaq, orada inzibati xətalar, xırda xuliqanlıq etmək başqa məsələdir. Hüququ tələb elə. Əgər görürsən ki, bu məsələ ixtişaşa gedir, çıxırsan oradan, gedirsən şikayəti verirsən. Elektron bu günlərim Səhiyyə Nazirliyinə də elektron şikayət eləmək olur. Asan imza vasitəsilə də, sima rəqəmsal imza vasitəsilə. Və qaynar xətt vasitəsilə. Bəli, qaynar xətt vasitəsilə şikayət edirsən və bu öz nəticəsini verir. Bəli. Vermədiyi hallarda da artıq peşəkar olaraq vəkilə müraciət etmək olar ki, daha yuxarı instansiyalara müraciət olunsun. Turan bəy, çox sağ olun. Çox maraqlı idi sizlə. Təşəkkür edirik. İnanırıq ki, baxan insanların çoxu məlumatlandılar, bilmədiklərini öyrəndilər. Çox sağ olun, uğurlar sizə. Vəkil Turan Abdullazadə bizim qonağımız idi. Minnətdarıq. Bəli, hörmətli tamaşaçılar, vərəsəlikdən, miras mədəniyyətindən danışırıq.